Bu il üzüm bağlarından yüksək məhsuldarlıq əldə edilib. Hazırda məhsul yığımı aparılır. Lakin sahələrdə məhsula qənim kəsilənlər də var. Belə ki, adətən arılar, quşlar üzüm gilələrini aparırdılarsa, indi ən çox çaqqalların bu meyvəyə hücumu başlayıb. Yırtıcılardan qorunmaq üçün fermerlərin bir qismi artıq quruğu da düzəldib. Daha ətraflı əməkdaşımız Ruslan Əhmədov danışacaq. Yırtıcı heyvanlar üzüm bağlarına əsasən gecə saatlarında gəlir. Nəzarət olunmadıqda onlar bir gecə ərzində təxminən 50-60 kilograma qədər üzümə ziyan vura bilir. Bundan qorunmağın yolunu isə fermerlər artıq tapıb. Bu cür qurğuları işə salmaqla səs-küy salınır və həmin heyvanlar sahələrdən qaçmaq məcburiyyətində qalır. Qurğunun iş prinsipi isə belədir. 2-3 dəqiqədən bir 12 voltluq enerji gücü sayəsində hərəkətə gəlir. Nəticədə qurğu bütün üzüm sahəsinə səs salır. Dəmir qutulardan şaqqıltı səs salan, atrajat eləyən plastinka qablarından, gün şüalarından gündüz, axşamlar işıq lambuska şüalarından şüalara düşdüyündə atrajat eləyir, yanıb keçmə fırlandıqca o yanıb keçmə kimi bir funksiyası olur. Qıraqdan gələn heyvanın gözünə düşdükdə heyvan hiss eləyir ki, orada nəsə bundan təhlükəli heyvan var, yaxın gəlmir. Qurğusu olmayan fermerlər isə ziyandan qaçmaq üçün mövsüm dövrünü gecələr sahədə keçirir. Üzümləri tutub elə sıyırır ki, gecəsi qalır orada. Bir bardağın özü qalır, bütün dənəliyir. Hansı heyvanlar? Çaqqaldı, ən çox çaqqaldı. Onda onlardan da qoylamaq üçün batareya yandırırıq, ışığa gəlmiş, ışıqdan qaçır. Mütəxəssislər üzümə ziyan vuran yırtıcılardan qorunmağın ən yaxşı üsulunu bu sahələrin səpərlənməsində görür. Hətta bəzi yerlərdə mən görmüşəm, yuxarıdan da setka çəkirlər ki, quşlar heç ziyanlıq vurmasın. Hasant bir şeydir bu. Ancaq mən belə bir fikrim var ki, üzüm sahələri azdır deyən, o nəzərə çarpır. Bək keçmiş vaxtda biz işləyən dövrdə üzüm bağlarında nə yaxşı çaqqallar da var idi, hər bir şey var idi. Ancaq hiss olunmurdu. Çünki sahə geniş idi. Üzümün qiymətinə gəlincə, bazarlarda kiloqramı 70 qəpik və ya 1 manata satılır. Ucuzluq da sir deyil ki, bolluqla əlaqədərdir. Odur ki, fermerlər məhsulu quşlar və yırtıcılardan qoruya bilsə, bolluq olsa, qiymətlər də münasibliyini saxlayar. Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, İTV Xəbər, Qazax.